Fransanın cənub-qərbində yerləşən Montauban şəhərində 150 fermer gecə saatlarında traktorlarla etiraz aksiyası keçirib. Onlar yerli hökumət binası yaxınlığına tullantı və təkər atıblar. Hökumət binaları yaxınlığında sayışı təmin etmək üçün əraziyə xeyli sayda polis cəlb edilib. Lakin fermerlər yoluna davam edərək yalnız bir neçə hüquq mühafizə əməkdaşının olduğu ərazi planlaşdırılması idarəsinə doğru hərəkət ediblər. İstəklərinə nail olmayan fermerlər sonda bir neçə yük maşınının içindəki tullantılar küçənin əvvəlinə və sahil yanı əraziyə atıblar. Bir saat sonra yenidən prefektura binasına doğru yollanıblar və burada etirazlarını davam etdiriblər.